Paytaxt Washington yaxınlığındakı Şimali Virginia'da bir seçki məntəqəsi. İnsanlar seçkilərin keçirilməsinə bir aydan çox vaxt qalsa da, səhər tezdən gəlməyə başlayır. Növbələr gün irəlilədikcə uzanır. Hər kəs maska taxır və sosial məsafəni qoruyur. Orta hesabla gözləmə müddəti təxminən 45 dəqiqə çəkir. Deyəsən, ən azı bir saat, bəlkə də bir saatdan çoxdur. Və qalmağa hazırsınız? Əlbəttə. Amerika demokratiyası gündəmdədir. Mən bunu gözləmirdim, amma düşündüyündən daha sürətli hərəkət edir. Bugün çalışaram, amma bu indi daha vacibdir. Buna görə də bunu edəcəm. Səsvermə fəallığı rekord səviyyədədir. Fairfax mahalının seçki idarəsinin rəhbəri Gary Scott 24 illik karyerasında bu qədər növbələr görmədiyini deyir. The comparison is we had a grand total. Müqayisə belədir. Keçən seçki ili bizdə şəxsən və postla ümumilikdə 137 min qiyabi səssizi vardı. Və bu il ondan çox qiyabi bülüten göndərdik. 170 min bülüten. Beləliklə, səssizlərimizin ehtimal ki, üstə iki hissəsi seçki gündən əvvəl səs verəcəyini və ya bülütenləri alacaqlarını düşünürük. Mütəxəssislər ABŞ seçicilərinin təxminən yarısının səs verəcəyini deyir. Təxminən 150 milyon insanın səs verəcəyini və bu insanların təxminən yarısının səs vermə gününə qədər səs verəcəyini düşünürəm. Buna görə səs vermə gününə qədər səs verə biləcək təxminən 75 milyon insan var qarşımızda. Prezidentlik yarışına çox maraq göstərilsə də, ekspertlər erkən səs vermə dalğasının əsas səbəbinin koronavirus pandemiyası olduğunu deyir. Belə ki, insanlar səs vermə günü izdihamla çəkinir. What might happen and nə ola biləcəyindən və səs vermə yerinin açıq və açıqdan olacağından bir növ narahatam. Dediyim kimi, bu il bir dəyişiklik etmək üçün çox ehtiraslıyam və 2020-ci il açıq-aşkar çox həyəcan verici bir ildir. Pandemiya səbəbindən bir çox ştat bülütenlərdə erkən səs vermə və poç prosedurlarını sadələşdirib. Bu il hər kəs poçtla səs verə bilər. Seçki günündən bir neçə həftə əvvəl səs verildikdən sonra qərarlar dəyişdirilə bilməz. Ancaq bu, minlərlə insanı çəkindirməyib. ABŞ-da yüksək dərəcdə qütblənmiş bir dövr yaşanır və bir çox insan artıq qərarını verib. Cəsarətlə deyirəm ki, bəzi insanlar bir il əvvəl Donald Trump-a səs verə bilərdilər və bir il əvvəl səs versəydilər, bugünkü səsə peşman olmazdılar. Beləliklə, insanlar çoxdan qərarını verib. Əlbəttə. Noyabrın 3-də qərar verəcək çox sayda amerikalı var və onlar prezident yarışlarında nəticələrin proqnozlaşdırılması üçün əsas hədəf auditoriyasıdır. Yenə də heç bir partiya seçki gününə qədər erkən səs vermənin nəticələrini bilməyəcək. Erkən səs vermə nəticələri cədvəldə əks olunmur. Heç kim, hətta seçki rəsmiləri belə səs vermə gününə qədər erkən səslərin demokratlar və ya respublikaçıya verildiyini bilməyəcək. Verilən səslər maşındadır, ancaq bu səslərə say düyməsinə basılmır. Hər bir ştat erkən səs verməyə nə vaxt başlayacağına qərar vermək hüququna malikdir. Əksər ştatlar seçki günündən təxminən bir həftə əvvəl sandıqları açacaq və yerli seçki rəsmilərinin səs vermədən sonra bir neçə gün ərzində bülütenləri sayacağı gözlənilir.